ABŞ'ın New York şəhərində yaşayan həkim Vladimir Zelenko'nun müalicə metodu Amerika'da geniş rezonans doğurub. O, müalicə etdiyi 500'dən çox pasiyentin hamısını sağalda bilib. Yoluxanların heç biri xəstəxanaya yerləşdirilməyib. Ölüm hadisəsi də qeydə alınmayıb. Başqa sözlə desək, həkim 100%-lik uğura imza atıb. O da maraqlıdır ki, Vladimir Zelenko'nun müalicə üsulu çox ucuz başa gəlir. Belə ki, həkim koronavirusa qarşı sinkli hidroksiloxorin istifadə edir. Bu isə cəmi 12 dollar xərc aparır. Fevralın əvvəllərində ABŞ-da koronavirus testini həyata keçirmək üçün vətəndaş 3000 dollar ödəməli olurdu. Bir çox hallarda isə tibbi sığorta şirkətləri həmin vəsaiti ödəməkdən imtina edirdi. Yəni, bir aylıq maaşı verib testdən keçirdin. İndi isə belə testdən keçmək üçün 100-250 dollar arası məbləğ ödənilir. Onu da qeyd edək ki, hazırda koronavirus məhz New York'da sürətlə yayılır. 40 min nəfərə yaxın adamda bu virus aşkar edilib. New York koronavirus baxımından Amerikanın episentri hesab olunur. Ekspertlər Vladimir Zelenko'nun metodunu yüksək dəyərləndiriblər. Bu isə o deməkdir ki, bu metod ABŞ-da geniş şəkildə tətbiq olunacaq.